gelmişken ben verilişimize destek oldukları için Norilsk şehir Azerbaycan diasporunun sədri Ali Güşad Kerimova ve mətbuat katibi Malik Quliyev'e dərin təşəkkürümü bildirirəm. Mən indi buradan Malik Bey'in bir şiirini səsləndirəcəm, ardınca da Gözəl xanım ifa edəcək həmin şiiri. Tanrıdan bəxşişdin Azərbaycana, xalqın xilaskarı, ulu öndərim. Qüdrətin yayılıb cümlə cahana, xalqın xilaskarı, ulu öndərim. Əsrin sazişinə imzanı attın, doğru əməlinlə zirvəyə çatdın. Qəlblərdə yaşayır müqəddəs adın, xalqın xilaskarı, ulu öndərim. Odlar diyarının bayraqdarıydın, könüllər mülkünün vəfadarıydın, sülhün qələbənin havadarıydın, xalqın xilaskarı, ulu öndərim. Öz ana dilini müqəddəs sandın, xalqa arxalandın, xalqa inandın, vətən üçün günəş oldun, boylandın, xalqın xilaskarı, ulu öndərim, xalqın xilaskarı, ulu öndərim. Gəlmişkən, mən də buradan Azərbaycan diasporunun Norilsk şəhərində fəaliyyət göstərən diasporu nəzərdə tuturam. Təşəkkürümü bildirirəm, hələ də o diasporanın üzvüyəm. Amma Pərvanə xanım, onu da deyim ki, siz məni qürbətin əlindən aldınız. Bəli. Aşıq Pərinin qoynunda, qucağında saxladınız. İndi mən icazə verirsinizsə, Malik Çiskinin bir şiirini buradan söyləyərdim. Buyur, buyur, məmnuniyyətlə. Əməlində dürüst, sözündə qəti. Nər oğlu nərdir o, sərkərdən mənim. Çox sevir canından xalqı, milləti. Ər oğlu ərdir o, sərkərdən mənim. İrəli gedərək cəsur əskərlə, düşmənin səddini yardı hünərlə, car çəkdi aləmə şanlı zəfərlə, ər oğlu ərdir o, sərkərdən mənim. Onun bənzəridir Rəcəb Ərdoğan, ayıl qoca şərqim, yatma dur, oyan, haqqa çağıranlar eyləyər bəyan, ər oğlu ərdir o, sərkərdən mənim. Nər oğlu nərdir o, sərkərdən mənim. Can you?